Dövlət Sərhəd Xidmətinin bütün hərbi hissə və bölmələrində müstəqil Azərbaycan dövlətinin banisi, ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü münasibəti ilə tədbirlər keçirdilər. Sərhəd Xidmətinin komandanlığı və zabit heyəti Fəxri Xiyabanda Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini ehtiramla yad edərək məzarı önünə gül dəstələri qoymuşlar. Ziyarət zamanı görkəmli oftalmoloq Zərifə xanım Əliyevanın da məzarını ziyarət edərək ruhuna dualar oxunaraq məzarı üzərinə çiçəklər düzdülər.